Cavaqaşvili'yə qəbul olmağı planlaşdırıram jurnalistika fakültəsinə. Bunun üçün nais.gedə qeydiyyatdan keçməliyəm. Liza Leonidze abituriyentdir. Bugündən isə o milli imtahanların web səhifəsinə daxil olub qeydiyyatdan keçə bilər. Yəni ki, imtahanı verəcək şəhəri və fənləri qeyd edə bilər. Qeydiyyatdan keçmək tələsmir, hələ ki, seçim prosesindədir. Deyir ki, bu ilki imtahanlara daxil edilmiş dəyişikliklər düşündürücüdür. Çünki yeniliklər milli imtahanları onun fikrincə çətinləşdirdi. Gürcü dilində son tapşırıq oxunulmuş mətnin düşünülməsi idi. Həmin tapşırıq heç olmasa gürcü dilini normal səviyyədə bilən abituriyentlərə bariyer keçmək yardım edirdi. Həmin tapşırıq ləğv olundu. Düşünürəm ki, bir çox üçün imtahanları vermək çətin olacaq. Çünki sadəcə redakta əsaslandırılmış inşa və bədii mətnin analizini saxladılar. Abituriyentin vaxtı olmalıdır ki, bütün çalışmaları yazmağı çatdırsın və bunu düşünülmüş və yoxlanılmış şəkildə etsin. Liza Leonidze-nin danışdığı yeniliklər imtahan formatı dəyişiklikləri ilə əlaqədardır. Bu yenilik 4 fəndə var. Gürcü dili və ədəbiyyat, ədəbiyyat, coğrafiya və xarici dil. Yazılasız tapşırıqların sayı və müddəti azaldı. Müvafiq olaraq geridə qalmış tapşırıqların qiymətləndirmə balı artdı. Keçid balı hər fəndə eyni qalır. Qiymətləndirmə və Milli İmtahan Mərkəzinin direktoru Sopo Qorqodzi bəyan edir ki, testə dəyişikliklər mütəxəssislər əlavə etdilər və onlar araşdırmaya əsaslanıb. Testin yaxşılaşdırılması üçün müəyyən dəyişikliklər daxil olur. Ümumiyyətlə, hər il istəyirik ki, test yüksək təfəkkür səviyyəsini yoxlasın. Bunun üçün bir neçə yenilik planlaşdırıldı ki, məsələn, coğrafiya fənni halında yüksək təfəkkür səviyyəsi də yoxlanılsın. Daha bir yenilik qrant alma qaydasına toxunur. Bu il məcburi fən kimi gürcü dili və ədəbiyyatı, ümumi bacarıq imtahanı və xarici dil verilir. Dördüncü məcburi fənni abituriyent özü seçir. Əgər o bir fənn əvəzinə iki və ya daha çox fənn seçsə, lakin bir fəndə minimal sərhədi keçə bilməsə, o yenə də qrant alma şansına sahib olacaq. Məsələn, iki könüllü imtahan verdim. Biri coğrafiya, digəri isə tarix. Tarixi uğurla verə bilmədim və ya halım pisləşdi və imtahana gedə bilmədim. Əgər coğrafiyadan bariyeri keçsəm, yenə də qrant namizədi olaraq nəzərdə tutulacam. Keçən il bu belə deyildi. Əgər bir könüllü fəndən abituriyent kəsilirdisə, o zaman o qrant namizədi olaraq nəzərdə tutulmurdu. Bizim səhifədə abituriyentlərin qeydiyyatı üçün lazım məlumat yerləşdirilib. İmtahanlara qeydiyyat keçən il olduğu kimi 3 mərhələdə keçiriləcək. Dünən başlayan birinci mərhələ, yəni ki, şəhər və fənlərin seçimi 3 aprelə kimi davam edəcək. 3 apreldən sonra abituriyentlər imtahan verəcəklər, şəhəri dəyişə bilməyəcəklər. Lakin 7 maya kimi vaxtları olacaq ki, seçdikləri fənni dəyişdirsinlər və imtahan əlavə etsinlər. Milli İmtahan Mərkəzinin abituriyentləri daha diqqətli olmağa səsləyirlər. Xüsusilə də tövsiyə edirlər ki, qeydiyyatdan keçdikdən sonra təsdiqləmək üçün elektron poçtu yoxlasınlar. Çünki bir çox hal mövcuddur ki, abituriyentlər düşünürlər ki, qeydiyyatdan keçiblər, lakin həqiqətdə proseduru heç sonlandırmayıblar da. Bir çox hal olub ki, onlar seçim etdiklərini düşünüblər, lakin yadda saxlama düyməsinə toxunmadıqları üçün onlar haqda bazıda heç bir məlumat qeyd alınmayıb. Təəssüf ki, hallar da olub ki, abituriyentlər imtahanlarda çox yüksək ballar alırlar, lakin aydın olur ki, əslində heç bir universitetə qəbul ola bilməyiblər. Əgər onlar qeydiyyat zamanı hər hansı bir proqramı qeyd etməsələr, təbii ki, belə bir vəziyyətdə olacaqlar. Yeniliklər, universitetlər, fənlər və imtahanlar haqqında məlumatı abituriyentlər Qiymətləndirmə və Milli İmtahan Mərkəzinin web səhifəsində müvafiq hissədə ala bilərlər.